Ölkəmizdə ilk dəfə olaraq coğrafi şəraitə uyğun olan və dağlıq ərazilərdə asanlıqla işləyə bilən kombaynlar biçinə çıxarılıb. Yeni alınan xüsusi kombaynlar ilk dəfə Yardımlının Eçara kəndində sınaqdan keçirilib. Yardımlıda 100 hektara yaxın sahədə taxıl əkən Fazil Əmrəliyev biçini ölkəmizə gətirilən yeni kombaynla başlayıb. Deyir ki, ötən illərdə biçin zamanı həmişə çətinliklər olub. Yetişdirdikləri məhsulun bir hissəsi itkiyə gedib. Çünki kombaynlar həm köhnə olub, həm də dağlıq ərazidə çətinlikli işləyib. Yeni kombayn isə məhz dağlıq ərazilər üçün nəzərdə tutulub. İlk dəfə Yardımlıda sınaqdan keçirilən dağ kombaynının işindən mütəxəssislər də, fermerlər də razı qalıb. Hər il hektara yığırdıq 1 ton. Bir ton civarında yuxarı aşağı. Bitkiyə çox yol verdiyinə görə, kombaynda köhnə olduğuna görə, vikirləri saxlamında töküldü yerə. Ancaq bu illəri Allahın köməyi ilə yəqin ki, məhsulumuz çox olar. Yəni, itkiyə hal-hazırda biçilən yerdə biz baxdıq, gördük ki, həqiqətən də itkilərə yol verilmir. Yardımlı kimi rayonlarda taxıl biçinini qısa müddətdə və itkisiz başa vurmaq üçün Agrolizing Açıq Səhmdar Cəmiyyəti 25 ədəd dağ kombaynı alınıb. Onların 6-sı artıq sahələrə çıxarılıb. Dağlıq rayonlar və reliefli ərazilərdə yerləşən əkin sahələri, ölkə üzrə əkin sahələrinin 10%-nə yaxını təşkil edir. Bunların da böyük bir hissəsində taxıl və digər dənli bitkilər əsilir ki, bunların da əvvəlki illərin təcrübəsi göstərmişdir ki, bitirib optimal müddətdə, operativ itkisiz bitirilməsində bir sıra çətinliklər mövcud idi. Məhz bu baxımdan həmin kombayn alınması nəzərdə tutulmuşdu və bu gün də çox baxmayaraq ki, çox ağır bir dönəmdə pandemiya dövrü idi. Biz dövlət olaraq Avropadan həmin malın istehsal olunması və tez bir zamanda ölkəyə gətirilməsini həyata keçirdik. MDB məkanında ilk dəfə Azərbaycana gətirilən ən son model dağ kombaynları gövdəsinin və biçici başlığının dağlıq sahələrdə tənzimlənə bilməsi ilə fərqlənir. Kombaynın iri taxıl bunkeri və 5 klavişli saman küləş silkələyici qurğusu fermerlərimizə təmiz və bol məhsul yığmasına kömək edəcək. Yeni kombaynlar Yardımlı, Lerik və Cəllabadın ardınca Qədəbəy və Daşqəsən kimi rayonlara da göndəriləcək. Hazırda isə ölkə üzrə taxıl biçininə ümumilikdə 1700-dən çox kombayn cəlb olunub. Qeyd edək ki, bu il 1.010.218 hektar sahənin taxılı becərilib. Bunun da 60%-dən çoxu artıq biçilib. Pərvanə Nəhmətqızı, Rövşən Məmmədov, Əntiqə Fərəcova, Xəbərlər.